Tere, niye donup kalmışsın? Can, uşağın sevmişten dili tutulub. Vaxtında demedim, bak görsen. Vaxtında deseydin, bak belə heykele dönməzdi. Ne, nədir bu? Ne bileyim ay bala, görmürsən. Niye kövrəlsin ay Həcər xala? Kövrəlmə, mən də kövrəldəsin. Sən sevin, sevin ki axırda evinə ocağına bir layiqli gəlin gəlib. Oğluna xanım gəlib, nəvənə ana gəlib. Düz demirəm. Nənə, bunu mənə ana gətirmisən? Bu ocaq sən gəlinin. Ay bala, nə biliydim? Gələndə dili qarnındaydı. Deyirdim, gələr evi səliqə sahmana salar, bir yeməyimizə baxar. Amma gördüm də nələr oldu. Sən burada nə işin var? Dedi ki, otağa girmək olmaz. Yox, əlbəttə ki, olar. Nə axtarsan? Heç. Sənəd var, onu götürəcəm. Hə, axtarım o sənədləri məndədir. Bu sənin alçaqlığının sübutu, bu da şərəfsizliyinin rəsmi sənədi. Heçin, qudurma. İçin, mən nə qudurmuram, nə də sən kimi xəyanət eləmirəm. Bura bax, yadımda saxla ki, mən heç kimi xəyanət eləmirəm. Öz şirkətimizdən ucuz mal almaq istəmirəm. Şirkətimizə ziyan vurmaq da istəmirəm. Sən indi elədiklərin adını qoymaq istəmirsən, amma vaxt gələcək ki, boynu alacaqsan. Sənə nə qədər yaxın doğma olsam da, görürəm, dərdini, sıxıntını mənə bölüşmək istəmirsən. Ona görə də narahat eləmərəm səni. Mən də görürdüm ki, fikirli olursan. Narahat eləməyim deyə yaxınlaşmırdım. Elə mən də elə bilirdim, Ofeliya ilə danışırsan, yüngülləşirsən. Ona görə heç nə soruşmurdum. Özüm də bacara bilmirəm. Günay, bax, qızım deyirlər ki, sevinci bölüşdürəndə sevinc artır. Dərdi bölüşdürəndə dərd azalır. Bəlkə də sən öz dərdini bizimlə, doğmalarınla bölüşdürsən, azalar. Xala, sizlə bölüşməyəcəm, kimlə bölüşəcəm. Amma mənim sizdən gizlin bir sözüm yoxdur. Bəlkə də var. Yəni, deyə bilmədiyin nəsə var. Hərdən ən yaxınına sirrini verirsən.
Bir de görsen ki elinle bir olup. Belki de en yaxşısı yadla danışmaqdır. Hərdən deli olur ki, en yaxın ve inanırsan, etibar edirsən, kürəyi söküyürsən. O isə arxadan bıçaqlayır səni. Günay, belki sən bir yad adamla, psixoloqla danışasın. Mən bu heç nə belə başa düşmədim, amma qızların deməyində bir həqiqət var. Bəlkə sən onların dediyi kimi hərəkət eləyəsən, psixoloqun yanına gedəsən. Canımı almamışam, pullarımı geri qaytar. Ata, mənə heç kimin pulu lazım deyil. Bəhram özü köçürdüb hesabıma. Get Bəhramla həll elə. Ay qız, sənin getdiyin yolu mən geri qaydıram. Mənə bata bilmədin. İndi Bəhramın vasitəsi ilə pullarımı ələ keçirmək istəyirsən? Həyətə gəlir, nə səs göy salmışsan? Mənim pullarımı qaytarırsınız, eşidirsən? Elə bu axşam. Fidan, bu nə danışır? Tülkü cildinə girmiş cücə. Mənim pullarımdan kişi olmaq istəyirsən? Mən öz halal pulumu heç kəsə yedirtmərəm. Fidan, bu hansı pullardan danışır? Güya xəbərin yoxdur, hə? Güya sənin heç nədən xəbərin yoxdur. Bəlkə elə sən öyrətmisən bunu, hə? Ki, Bəhramın başını pişirib, pulları hesabınıza köçürəsiz. Mənim heç kimin puluna ehtiyacım yoxdur. Əsas da sənin pul var. Heç ehtiyacım yoxdur. Doğrudan? Onda sübut elə. Bu axşam pul geri qayıtmalıdır. Aydındır. Valla sənə deyəcəydim. Mənə demədən özü köçürüb Bəhram. Fidan, heç nə eşitmək istəmirəm. Bu pullar qəpiyinə qədər geri qaytarılacaq. Hə, Tərlan. Doğrudan? Nə iş? Şimdi iş seçmək vaxtıdır. Demişdim axı, nə olur olsun işləyərəm. Hə, yaxşı, gəlirəm. Əslində, heç bilmirəm, hardan başlayayım. Hardan istəyirsiniz başlayın. İstəyirsiniz bu günləri yumurtanı necə xoşladığınızdan danışın. Yəni, az pişmiş, soğutma, qayğanaq. Doğrudan deyirsiniz? Əlbəttə, həmişə dərddən danışmaq olmaz ki, öz zövqlərimiz də vacibdir. Yaxşı. Axır vaxtlar yumurtanı qayğanaq kimi xoşlayıram. Mənim də onun kimi ağımla sarım qarışıb. Qarışmaq həmişə pis deyil. Əgər qayğanağın yaxşı pişirmə üsulunu bilirsinizsə, mənə də deyə. Onsuz da adamından sonra bizim aramızda sirr olmamalıdır.
Aslında içimizde yığıb saxlamasaq onda sır olmaz. Ama danışanda da sır olmaqdan çıxıraq. Doğrudur. Elə sirlər var ki, dəyərlidir. Ama elə də var ki, adamın içini söküb dağıdır. O cür sirlər ürəkdə saxlamağın nə mənası? Yaxşı. Onda sualı gəlin bir başqa cür verin. Canınızı nədən qurtarmaq istəyərdiniz? Keçmişimdən. Məni qara-baqara izləyən keçmişimdən. Çünki orada mənim qadın olmağımın günahları var. Sizcə qadın olmaq günahdır? Mənim üçün yox. Amma ətrafdakılar üçün hə. Qadınsan, niyə sevmirsən? Ər evində əziyyət görmüsən, niyə yalandan gülməmisən? Niyə susub oturmamısan, niyə? Deməli, pul hələ hesaba köçməyib, hə? Sənin problemin mənləndir. Qızı niyə üstünə getmirsən? Niyə öz qızının ailəsinə söz söhbət salmısan? O qız mənim pullarıma göz tikəndə bilməli idi ki, axırı belə olacaq. Səhvi düzəldim. Sənin yox mənim pulum. Nə danışırsan? Sən avaraçılıqdan nə vaxt başını qaldırıb o pulları qazandın, hə? Sən o pulları nə vaxt qazandın? Nə oldu bəs? Başqa vaxt oğluva canın da qurbanıydı. İndi pul davası edirsən, hə? O pullar mənimdir. Mən öz pulumu başqasına yedirtmərəm. Xəbərim var. Hesabıma blok qoymaq istəmirsən. Yaxşı ki, vaxtında hesabımdan bütün pulları ona köçürmüşəm. Sən ağlına gələn eləyəndə, mən də tədbir görməliydim də. Demək, mən səndən tədbirə çıxmışam. Nəysə, o qızı qorxutmaqdan əl çək. Onun arxasında mən varam. Nə sözüm var mənə denə. O pulları da mən ona vermişəm. Mən deyəndə də geri qaytaracaq. Deyəm, cəmaatda üz var, xəyanət elədiyi qabdan yenə yemlənir. Hə, rədd ol da burdan da. Hə, özün planları da götür, rədd ol burdan. Sən mənə artıq əski danışsın, ha. Sən üçün axırı yaxşı olmayacaq bunu. Heç bir qələt eləməyəcəksən, şərəfsin bir şərəfsiz. İrkini! Mən niyə didişirsiniz? Hədə, nə olur be? Səsiniz xoş gəlir özünüzü. Nə olur? Eşidin və bilin. Bu İlkin, əm oğlu, bizim şirkətlə iş görmək istəmir. Gedir başqa şirkətlə iş görür, xeyri başqasına verir. Buyurun da buyurun. Mənə dediklərinizin bir faizini buna deyin. Mən səhv eləyən kimi sırazı mənim üstünə düşürsün, sözlər deyilsin. İndi bu şərəfsizə deyin, o sözlər. İlkin! Ata, bilirəm, Elçin pisliyi, Elçin səhv hərəkətlər eləyir. Amma Elçin bilin ki, bunun tayı deyil. Elçin ailəsində xəyanət eləməz, bunun kimi şərəfsizlik eləməz. Kəs səsini! Bura bax, mən sənin əsəbini başa düşürəm, amma təhqirini başa düşmürəm, qəbul eləmirəm. İlkinin hərəkətini mən də qəbul eləmirəm, bunu bil. Mən ona tapışırmışdım ki, alış-verişi şirkətdən eləsin, amma eləməyin. Bu hərəkəti sən də eləsəydin, mən səni təhqir eləməzdim. İlkinə də buna imkan verməzdim. Bir də ki, sənin o yaxşılıq kimi dediyin şey var, ha? O mənim borcumdur, əmlik borcum. Dayanın ilkin onu nə tər qəbul eləyir, adını nə qoyur bilmirəm. Ata, əmi, qurban olum, siz məndən böyüksünüz, başa düşürəm. Bunda görə məndən incimiyim, mən sizinlə razılaşmaya bilərəm. Amma bilin ki, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq nər kişinin işidir. Tutaqlar sənin kimi fikirəşək. İndi tutaq ki, o yamanlıq eləyir. Sən özünü nər kişi kimi apardı, hə? Mən onu demək istəmirəm. Mən onu demək istəyirəm ki,
Yaxşılığa yaxşılıq isə hər kişinin işi deyil. Bunu bilsin qoy. Nə bilim? Bəlkə də 3 il olar, hə? Hə. Evlənmisən? Oradan buradan eşidirəm. Hə. Belə tez tələsik oldu. Hə. Qalın burada nə iş olur? Nə işdən? Deyirəm, gəl tez gedək burada. Nailə! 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 Qızıl gümüş bərbəzəylər baltar etdin. Səhvlər etdin. Səhvlər etdin. Boyadın qara rənglərə boz şəhəri. Boz şəhəri. Sizə çox ehtiyacım var. Özüm güclə toplamışam danışmağa. Xahiş edirəm, tez başlayaq. Yox, belə getsə dəli olacam. Özümü heç yerə aid hiss eləmirəm. Ən yaxın adamımdan bezmişəm. Qədiyanın, xahiş edirəm, mən danışım, sonra siz danışarsınız. Xahiş edirəm. Bura gəlməyə də məqsədim yoxdur. Mən psixoloq deyiləm. Da, bunu bayaqdan dedi ha. Siz imkan verdiniz ki, mən danışım. Gələn kimi elə başladınız danışmağa. Ayıb olsun. Materialı da yığdın, gedib qızlarla yaxşı-yaxşı qeybət eləyərsən. Ölmürsüz qeybət eləmək üçün. Siz də hal-hazırda mənim qeybətimi eləyirsiniz. Boşu düşmədim. Başa salaram indi. Qeybət odur ki, bir adamın xoşuna gəlməyən bir şey haqqında danışasan. Siz də hal-hazırda ona görə mənim qeybətimi eləyirsiniz. Bilmirdim, xanım qız, yaxşı öyrətdiniz. Dəyməz xoşdur, amma dərsim hələ bitməyib. Bir də var böhtan. Olmayan şeyə danışmaq. Mən sizin sirrinizi gedib heç yerdə danışan deyiləm. Amma siz mənə böhtan atırsınız. Sənindir.
Lale, nə zəhmət çəkmişsən? Nə zəhməti? Özüm dikmişəm. Kənddən başlamışdım, biraz düzəliş elədim. Aha, dikiş maşınımız yoxdur. Nə yaxşı əlindən elə qəşəyin dikmişsən? Deyirəm axı, kənddən başlamışdım dikməyə. Biraz düzəliş elədim. Maşallah, əlindən hər şey gəlir. Qızım, Fərəh, sağ ol deməyəcəksən, ha? Get, geyin əlində baxaq. Dur. Aa. Baxın. Ha, etiketti. Haradandı bu? Şey... Yaxşı da Lalə. Mağazadan almışsan özünü yaxşı göstərmək üçün deyirsən ki, dikmişəm. Yo, almamışam, dikmişəm. Nə olsun ki, dükandan almışsan? Elə belə də yaxşıdır, narahat olma. Deyirəm ki, almamışam. Səhərə qədər oyaq qalmışam, ey onu dikmək üçün. Lalə, məndən yox, etiketdən küsür. Yaxşı, yaxşı. Elə mağazadan almağın özü də bir zəhmətdir. Çox sağ ol. O dəqiqə bilinir zövqlüsən. Yaxşı mağazadan almışsan. Almamışam. Dikmişəm. Mən səhərə qədər oyaq qaldım ki, onu dikim sənin üçün, sənin ürəyin açılsın. Etiketi də bu paltardan sökmüşəm. Söktüm ona, dikdim ki, Fərəh məktəbə gedəndə bəlkə uşaqların içində utanar deyə bilməz ki, mən dikmişəm paltarı. Dedim, rəfiqələrin arasında pərt olmasın. Yaxşı. Mən o sözü demək istəmirdim. Tələsdim. Tələsdim ki, sənə yalancı deyim. Bir dənə yalancı deməmişdiniz mənə. Bu evdə qulağım hər söz işitdi. Yaxşı, yaxşı, Lale. Bağışla bizi. Yaxşı da, bəsdə küsmə. Adamın zəhmətinə dəyər verilməyəndə pis olursan. İndi Fərəh paltar giyər, biz də ona dəyər verərik, qiymət verərik, hə? Qızım, giyin. Eşirmək istəmirəm. O Akifin pullarını qaytarmaq lazımdır. Başa düşmürsən. Atam Bəhramın əlindən alacaq. Ortada qalacaq qardaşım. Onda mənə deyərdin, bir yerdə bir şey fikirləşərdik. Dedim axı bunu sənə. Həqiqətən xəbərim yox idi. Yaxşı, onda niyə öz başınalıq eləyir o? Bilmir, sənin yoldaşın var. Bax, Bəhram təzə öyrənib götürülmə olduğunu.
Ataya əsəbidir deyə belə eləyir. Sən də ona bu işdə kömək eləyirsən. Başa düşmürsən. Bu hər gün, hər ailədə rastlaşdığımız hadisə deyil. Çətin də olsa özünü onun yerinə qoy. Mənim yerimə qoy, nə olar? Mən də kömək eləməsəm, lap pis olacaq. Ürəyinə salacaq, başına daha da pis iş gələcək deyə qorxuram. Bilmirəm, bilmirəm. Fərimlə danış, dinə bir yol tapsın, o pulları götürsün. İlkin, İlkin. Fidan, adıma ləkə gətirəcək. O haram pullar mənim adımdan təmizlənsin. Haram pul səni belə narahat eləyir. Evet, ata, başka bir məsələ var, o barədə danışırdıq. Elə mən də sənin danışmaq istəyirəm. Qoy qızım da eşitsin. Bax, sən iki işi birdən aparırsan. Bu da məni narahat eləyir. Mənə gəlir ki, ata, sən o deyilən atalar sözü var idi, yəni hər kişi məsələsi, o narahat eləyir. Yox. Sənin bir əldə iki qarpız tutmağın məni narahat eləyir. Hər iki işi yola verirsən. Bax, bu da əminin işinə haram qatır. Atam da qarışdı bu söhbətə. Hamısı üstümə gəlir. İlkin, sənə görə narahatdılar. Əmi dedi axı. Yox. Onlar məni məcbur edirlər ki, mən bir qərar verim. Əgər mən qərar versəm, yanımda olacaqsan, birinci dəfə səhv elədin. Nə olar ikinci səhv eləmə, xahiş eləyirəm. Fidan, mən bir qərar verəcəm. Yanındasan, yoxsa yox. Qorxudursan mənə. Nə qərardı axı? Thank you.
Ata seni görmeye gel. Sana gül getirip. Sen de ananla gezmeye gitmişsin. Şimdi burada olsaydın aklın kesmese de gülü götürerdin. Ama bilmirsin ki atam beş köprülü adam olabilmedi. Hiç kim atağı saymır. Nail'e yere soktu. Anan Nail'e şer attı. Ona göre de indi lap yerin dibine girmiş. Evvelden adam idimsa, indi lap adamlıqdan çıkmışım. Düzünü de. Bizim öğrendiklerimizdi. Yok ya ana, hiç ne yoktu. Nail'e sizin hoşunuza gelmeyebilir. Herden səhvler de diyebilir ama o hiç vakit iğrenç de eləməz. Gururla sıkıştırıp düzünü demirsin. Onu necə bir yavr eləyə bilər? Düzünü de Rəşid. Rəşid Nailə neyinib? Öyrənmişsən? Ana, keçən dəfə dedim, yenə deyirəm. Ofeli özündən çıxardır. Sən də ürəyi və xal düşür. Ofeli boş yerə heç nə deməz. Yaxşı ana, sağ ol. Mən gedim. Dayan. Başka söz diyeceğim. Aç mısın? Ne istiyorsun? Ha? Uşaqlarımın atasın. Ha. Uşaqlarımın atasının oyuncağı gelibmiş. Akif zəngilərə cavab vermirmiş. Zəminə, mənlə danışığıma fikir ver. Bilirsən də bunun axırı heç də yaxşı olmaz. Nə olub yaxşı? Yaxşı danışıq da. Neynirəm? Məncə Akif səndən bezib. İstəmir də səni. İndisə burdan cəhənnəm ol, rədd ol, get. Gözüm bir də səni görməsin.
Kızım, paltar niye değiştin? Sen çok yaraşırdı. Onunla aldık işlemek lazım değil. Öyle deme de kızım. O konaktı. At o konak değil. Nenem onu bu eve gelin eləmək niyetiyle getirip. Seninle bir mesele hakkında danışmak istiyorum. Ya bizim bilmediğimiz neyin hepsi? Bundan sonra işin elemeyeceğim. Bu da benim arızam. Bundan sonra sizinle işlemeyeceğim.